Salam əziz izləyicilər, xoş gördük hər birinizi. Bugün mən sizə fındığın insan orqanizminə olan faydalarından danışacağım. Bildiyimiz kimi fındıq ləpəsi fosforla zəngin olduğu üçün uşaqlara, şagirdlərə, tələbələrə və zehni əməklə məşğul olanlara xeyirlidir. Bal yaxılmış ləpələri öskürəkdə məsləhətlidir. Sidik daşı xəstəliyində fındıq müalicəvi vasitədir. Xalq təbabətində bal ilə fındıq revmatizmada, qan azlığında və ümumi qüvvətləndirici kimi işlədilir. Sidik saxlamadıqda fındıq, bal və dazı otu həlimini birlikdə qəbul etmək faydalıdır. Fındıq yağı epilepsiyada, yəni özündən getmə xəstəliyinin bir növü olan xəstəlikdə və qurd əleyhinə vasitə kimi işlədilir. Tükləri bəşitmək üçün başın dərisinə fındıq yağı sürtülür. Yarpaqları may-iyun aylarında yığılır və kölgədə qurudulur. Xalq təbabətində mayda yığılan yarpaqları ilə qaraciyər xəstəliyi müalicə edilirdi. Yarpaqlarının çayı sidik qovucu təsirə malikdir. Bu çay bağırsaqlara da yaxşı təsir göstərir. Damarların qan laxtalanması ilə qapanmasından ibarət olan xəstəliyi müalicə etmək üçün ən qədim və yaddan çıxarılmış üsul fındıq yarpaqlarının həlmini içməkdir. Bunun üçün bir xörək qaşığı qurudulmuş yarpaqları 200 ml qaynadılmış suda çay kimi dəmlənilir. Bu çaydan gündə 4 dəfə 2-də 1 stəkan içmək lazımdır. Bu həlim ilə üz yuduqda üzün dərisi təmizlənir və hamarlanır. Ürəyin işemiya xəstəliyində bir xörək qaşığı xırdalanmış fındıq budaqlarının qabığını və yarpaqlarını 1 stəkan qaynar su töküb 2 saat dəmləmək, süzmək, yeməkdən 30 dəqiqə qabaq 2 xörək qaşığı gündə 3-4 dəfə içmək lazımdır. Fındıq yedikdə o, orqanizmdə olan pis xolesterinin miqdarını azaldır. Antiseptik, damarları daraldan, kapilyarları möhkəmlədən və iltihab əleyhinə vasitə kimi fındıq yarpaqları və budaqlarının qabıqlarının çayı daxilə qəbul edilir. Çayı isə belə hazırlanır. 1 xörək qaşığı yarpaqlarından 1 stəkan qaynar suya töküb, dəmləmək, süzmək və gündə 3 dəfə 2-də 1 stəkan içmək. Bu çay təzyiqi aşağı olanlara da kömək edir. Hər gün 100-120 qram fındıq ləpəsi yemək aterosklerozda və onun nəticələrində faydalıdır. Ayaqlarda venaların genişlənməsində fındığın budaqlarının quru qabığından 1 xörək qaşığı xırdalamaq, 200 ml qaynar su töküb 5 dəqiqə qaynatmaq, 6 saat dəmləmək. Yeməkdən 30 dəqiqə qabaq 2-də 1 stəkan içmək. Aterosklerozda və onun nəticəsi olan beyin iflicində müalicə qidası kimi fındıq ləpəsi məsləhət görülür. Gündə 100-150 qram fındıq yemək məsləhətdir. İnfarkt və paralizin profilaktikasında 40 yaşdan sonra gündə 5 ədəd fındıq ləpəsi yemək məsləhətdir. Hipertoniyadan əziyyət çəkənlərə fındığın yarpaqlarının və budaqlarının qabığının çayı məsləhət görülür. Bir xörək qaşığı qurudulmuş və xırdalanmış fındıq yarpaqlarının və ya budaqlarının üstünə bir stəkan qaynar su töküb, 1 saat isti yerdə dəmdə saxlamaq. 2 xörək qaşığı gündə 3-4 dəfə bu çaydan içmək. Bu çay adenomada da yaxşı dərman sayılır. Fındığın qurudulmuş yarpaqlarının həlimini prostatın iltihabında, babasildə, qaraciyərin və böyrəklərin iltihabında, bağırsaqlar zəif işləyəndə və iştaha olmadıqda kömək edir. Şəkərli diabetdə isə, 1 stəkan təzə sağılmış südü, bişmiş də ola bilər, 1 xörək qaşığı əzilmiş fındıq ləpəsi ilə qəbul etmək. Şəkərsiz diabetdə isə 10 ədəd fındıq ləpəsini əzib, 1 çay qaşığı bal və 1 çay qaşığı alma sirkəsi ilə yemək. Qovrulmuş fındığa bir az istiot əlavə edib, 1-2 qaşıq zökəm xəstəliyində yemək məsləhətdir. Cərrahiyyə əməliyyatından sonra qan itirəndə, ağır xəstəliklərdən sonra sağalma dövründə, yüksək temperaturda, qanlı öskürəkdə, qan azlığında, sidik daşı xəstəliklərində faydalıdır. Bərabər miqdar götürülmüş fındıq ləpəsi, bal və süd. Fındığı əvvəlcə əzmək, bərabər miqdar bal və südlə qatıb gündə 3 dəfə 2-3 xörək qaşığı 15 gün qəbul etmək. Əziz dinləyicilər, dediyim bu vasitələrdən istifadə edin ki, sağlam qalasınız.